Kampın qələbəsi Ermənistanda narahatlığı artırıb. Globalifaz məlumat verir ki, erməni politoloqlar Trampun qələbəsinin İrəvan üçün uğurlu olmayacağı qənaətindədirlər. Politoloq Suen Sarkesian bildirib ki, Tramp dövründə Biden dövründən fərqli olaraq Abşla münasibətlərdə passivlik olacaq. Politoloq Stepan Danielyan isə Ermənistanın yenə yanlış seçim etdiyini bildirib. Gürcüstan və Azərbaycan Trampa ümid edirdi. Mülki müqavilə isə demokratlara güvənirdi. Əmişəki kimi paşa Yam yenidən səhv yatırım etdi. Amerika xalqı dəyişiklik istəyir. Ermənistan xalqı isə təslim olub. Artıq taleyini həll etmir. Politoloq Carmen Aybazyan isə Trampun seçkidən sonra ermənilərə verdiyi vədləri unudacağını bildirib. Trampun qələbəsi beynəxah məsələlərdə ciddi nəticələrə gətirib çıxaracaq. Seçkidən bir neçə gün öncə o bütün ermənləri Azərbaycandan qoruyacağını demişdi. Ancaq seçkidən sonra o böyük ehtimalla bunu unudacaq.